Kanalıma, videoma xoş gəlmişsiniz. Bugünkü vlogumu bazar günü vlogu kimi hazırlayıram. Bazar günü ərzində gəzintimizi, günümüzü sizinlə bölüşmək istəyirəm. Vloguma öz sevimli çayımı dəmləməklə başlayıram. Jasminli yaşıl çay. Gördüyünüz kimi mən paket şəklində deyil də, açıq şəkildə, dəmləmə şəklində almışam yaşıl çayı və içərisində jasmin çiçəyinin iri-iri ləçəkləri, hətta bütöv qönçələri var. Qönçə şəklində jasmin çiçəkləri var içərisində, hansı ki, mən bu çiçəklərin qoxusunu, ətrini çox sevirəm. Bu çayı, jasminli yaşıl çayı içəndə bu mənə bir gümrahlıq qatır, həm məni rahatladır, çox özümü yaxşı hiss eləyirəm, çox pozitiv belə bu hava yaranır məndə. Ən sevdiyim çay deyə bilərəm jasminli yaşıl çaya və gəlin sizinlə birlikdə çayımızı dəmləyək. Ötən vlogumda bildirdiyim kimi yaddaş problemi olduğu üçün video silinmişdi. Bakıdan gələn paylarımı mənim qaynanam, qaynımgil birlikdə göndərmişdilər. Buradan onlara da bir daha təşəkkürlərimi bildirirəm. Gedirik, Niqor. Birinci parka sonra gedirik dondurma yeməyə. Və artıq gəldik, parkdayıq. Düşündük ki, birinci uşaqlar parka gətirək, oynasınlar, əylənsinlər. Çünki onlar üçün ən sevimli, ən çox əyləndikləri yer parklardır. Biraz parkda oynasınlar, enerjilərini xərcləsinlər. Sonra gedəcək şirniyyat yeməyə. Söz vermişik ki, onlara aparacaq ice cream və dondurma və yaxud waffle nə istəsələr şirniyyat yeməyə gedəcəklər. Ona görə hələ ki, bazar günü xətrinə parkda əylənməyə, xoş vaxt keçirməyə çalışırıq. Bu tərəfdə stadionda uşaqlar oynayır. Onları çəkmək istəmirəm, burada olmaz. Uşaq parklarda video çəkmək, uşaqları çəkmək, başqalarının uşaqları düşməyə olmaz. Ona görə uşaqlarımı ancaq özlərini çəkirəm. Uşaq parkları İngiltərədə, ümumilikdə, Birləşmiş Krallıqda çox geniş yayılıb. Yəni, hər yaşayış ərazisində, hər müəyyən bir qəsəbədə, bir neçə küçədən bir, yəni siz tez-tez parklara rast gələ bilərsiniz, kiçikli, böyüklü. Bu arada biz də uşaqlara qoşulub əylənirik, onlardan geri qalmaq istəmədik. Uşaqlarla birlikdə əylənəndə doğrudan da insana daha böyük, ruh yüksəkliyi verir və uşaqlarla uşaq olmaq bəzən çox türklər demiş, iyi gəlir. Yəni, demək istədiyim budur ki, bu ölkədə hər şeydən öncə uşaqlar düşünülür, hər bir şeydən öncə uşaqları məşğul etmək üçün, onları düşündürmək üçün, onlara fayda toxundurmaq üçün hər bir şey düşünülür. İndi parkdan çıxırıq. Parkdan çıxıb şəhərə
kafeyə getdiyimiz yolda istəyirəm ki, sizin üçün biraz yolları çəkim. Bəlkə sizin üçün də maraqlı olar ingilis evləri, ingilis küçələri. Amma onu da xatırladım ki, bu gördüyünüz meşəliklər hamısı şəhər içindədir, şəhər içərisindədir. İngiltərədə, ümumiyyətlə, Birləşmiş Krallıqda yaşıllıqlar və vəhşi təbiət olduğu kimi qorunulub saxlanılır. Siz şəhərin ortasında özünüzü kənddə, rayonda kimi hiss edə bilərsiniz. Gəldik, çatdıq Kaspas Desert kafesinə və burada artıq seçimlərimizi etməyə başlayırıq. Atilla şokoladlı ice cream dondurma seçdi. Nigar 8 tamında olan, Emilia isə çiyələkli. Uşaqlar öz seçimlərini etdilər, sifarişlərini gözləyirlər. Biz böyüklər isə waffle sifariş etdik, çayla waffle. Mən öz brownie-li waffle-ımı çox sevdim, ancaq ki, yəni həm brownie, həm waffle üzəri şokolad siroplu biraz ağır gəldi. Həqiqətən çox doydum. Və mənə suallar verib cavablarını gözləyən izləyicilərimə, abunəçilərə bildirmək istəyirəm ki, həmin vlogun üzərində çalışıram və ya bundan sonraki vlog, ya da bundan sonra ikinci vlog artıq həmin suallara cavab vlogu olacaq. Gözlədiyiniz üçün, səbriniz üçün sizə təşəkkür edirəm. Suallarınızı da dəyərləndirəcəm. Sizə bu ölkədə olan bir qanundan da xəbər vermək istəyirəm. Düşünürəm ki, sizə maraqlı olacaq. Bu ölkədə 12 yaşından aşağı olan uşaqları gün ərzində bir dəqiqə də olsa tək qoymaq olmaz. Bu qanun qarşısında bir cinayət işidir. Birbaşa polis bilsə müdaxilə edir, həzdə amansızcasına müdaxilə edirlər. 16 yaşından aşağı uşaqları isə gecə tək qoymaq olmaz. Ona görə hara getdik, məcburuq uşaqları da özümüzlə aparaq və uşaqları bir dəqiqə nəzarətsiz qoymayaq. Belə, bugünkü vlogum bu qədər oldu. İzlədiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, sizin üçün maraqlı nəsə oldu. Fikirlərinizi gözləyirəm. Hələlik.